Əziz və dəyərli izləyicilərimiz, paket kupçalı 2 otaqdan ibarət belə bir evimiz çıxıb satışa. Evimiz koridor vasitəsilə otaqlara bölgü verilib. Bura evimizin hamam sanuzelidir. Bura evimizin yataq otağıdır gördüyünüz kimi. Bura mətbəximizdir. Bura isə qonaq otağıdır. Gördüyünüz kimi qonaq otağı belə bəzədilib zövq ilə. Qiymət 45 min manatdır. Paket kupçadır. Kombi xəttləri çəkilib. Baxın belə bir həyət yan sahəsi var. Gördüyünüz kimi kombi üçün yer fikirləşiblər. Suyu var, padvala girmək üçün yeri var, havalandırma üçün də istifadə eləmək olar. Qazı var. Hər bir şey çəkilib dəyərli izləyicilərimiz. İşıq sistemi gördüyünüz kimi avtomatlar normal şəkildə quraşdırılıb. Evimizin polu laminatdır. Mətbəxdə gördüyünüz kimi qaz xətti çəkilib, kanalizasiya xətti, su xətti, hər bir şey mövcuddur. Yəni pulunuzu verdiniz, avadanlıqlarınızı gətirdiniz, bir yaşa evdir. Cantəpədədir, marşrutdan 400 metr məsafədədir dəyərli izləyicilərimiz. Qiymət 45 min manatdır, paket kupçadır. Evin çöldən də görünüşünü sizlərə təqdim edəcəm. Dəyərli izləyicilərimiz, baxın belə bir çöl görünüşü də var evimizin. Artıq burada bir neçə dənə ev var idi. Məsəl üçün o ev satılıb. Bu evdə hazırlanır. 3 otaqda 56 min manatdır. 45 min manat paket kupça. Gəlin inşallah ev yiyəsi ilə görüşdürək. Suyu, qazı, işığı hər biri daimidir. Kanalizasiya mərkəzidir.